Mən kifir generatorumuz ilk dəfə belə bir kifir aparatını məsafədən qoşuruq. Paxtstansiyanın üzərindən kabelimiz, yəni siqnal kabelimiz buradan düşür, gedir aşağı şit otağına. İndi buradan bir dənə çəkib göstərəcəm. Deməli, şit otağımız burada, şitimiz burada. Hal-hazırda qoşuludur. Avto rejimini alırıq. Hal-hazırda vəziyyət belədir, yəni işığı təmin edir. İndi işığımızı söndürəcəyik, eyni prosesi müşahidə edəcəyik. İşığımız söndü. İndi burada generatorun işə düşəndən sonra burada şəbəkə yaranacaq. Generator işə düşdü. Şəbəkə yarandı. Yaşıl, əla. İndi burada şəbəkəni verdi. Çox, bu qədər. Xeyirli uğurlu olsun. Əla bir nəticə aldıq. Deməli 30 metr məsafəyə siqnal kabelimizi uzatdıq. Deməli super bir nəticə aldıq. Kifir generatoru Azərbaycanda quraşdırma və servisi bizdədir. Müraciət edə bilərsiniz.